Paşinyan çalışır Ermənistanla, Azərbaycanla, Türkiyənin arasını düzəltsin. Biz bunu dəfələrcə görmüşük. Amma Paşinyan da o qədər özü müstəqil deyil. Bir tərəfdə erməni lobisi var, ölkə daxilində müxalifət var. Amma mən düşünürəm ki, Paşinyan komandası əslində Qarabağ məsələsini həlli necə gördüyünü biz bu görə bilirik. Yəni mən onu görə bilirəm əslində. Onun Zəngəzur dəhlizi ilə bağlı da müsbət fikirlər var. Amma təbii Ermənistan yurisdiksiyasında qalmaq şərti ilə. Amma açılmasının da müsbət fikirləri var. Paşinyanın baxışları ilə Qərbin yanaşmasında fundamental fərq var mı bugün? Birisi necə? Paşinyan əslində çalışır biraz da ikili oyun oynasın. Hansı formada? Necə ki Azərbaycan Ermənistanla münasibətini tənzimləyəndə başqa güclər də yanına gətirmək istəyir. Məsələn biz tarix yəni illər ərzində məsələn İslam konferansı təşkilatını yanımıza almışıq məsələn başqa ölkələrdə yanımıza almışıq. Vaxtilə Avropa Şurası da bizim xeyrimizə qətnamələr çıxardırdı. İndi Ermənistan eyni şey eləmir. Paşinyan eyni şey eləmək istəyir ki Azərbaycanla pazarlıq masasında əlini gücləndirsin. Məsələn Aşpanın son davranışı belə deyim, Azərbaycanın səsvermə hüququndan birlik məhrum edilməsi ilə bağlı Ermənistanın əlini gücləndirir. Danışıqlar masasında onu gücləndirir. Və Paşinyan bunu deyilir. Onu deyilir. Yəni Azərbaycanla razılaşacağam, amma özüm üçün ən sərfəli şərtlərlə razılaşacağam. Bu taktikanı indi həyata keçirməyə çalışır. Və mən təbii ki istisna eləmirəm ki, yəni bu qərarların almasında Ermənistan diplomatiyasında təbii ki rol var. Hər halda onlar gedib Azərbaycanı Rusiyanın yanında kimi göstərməyə çalışıblar. Azərbaycan Rusiyanın yanındadır. Belə Avropanın maraqlarına zidd davranır, eləyir. Yəni bunu böyük ehtimalla eləyiblər. Bunu eləyəndə erməni lobisindən güc alıblar, Fransadakı erməni lobisindən güc alıblar, Fransa hökumətini inandırıblar, bu səbəb Fransa hökuməti üzərindən Aşpadakı deputatlara təzyiqlərini göstərməyə çalışıblar. Belə bir şey böyük ehtimalla eləyiblər. Bəli, Fərid müəllim, o qətnamələri Arzuxan müəllimlə müqayisə elədik. Sizin yanaşmaya görə, yəni ki 2005-2016-cı ildəki və bugün Aşpanın bizə qarşı qəbul etdiyi qətnamə müqayisəyə gəlirmi və qətnamədən sonrakı davranışlar eynidirmi? Bu bir. İkinci də ki, hətta Şvabenin özü belə son müsahibəsində bir neçə dəfə təkrarladı ki, Azərbaycan ərazi bütövlüyünü tanıyırıq, həmin ərazi. Yəni, Xankəndinin belə Azərbaycandan, yəni onların dilindən bizim torpağımız olduğunu etiraf etdi. Amma absurd olan nədir? Siz, belə deyək, torpaq ərazi sizindir, lakin oranı yəni, tam nəzarətində götürməniz yəni, bizim xoşumuza gəlmək. Təxminən oxşar bir mənzərə çıxdı. Yəni, bir halda ki, mənim olduğumu etiraf eləyir, qəbul edir və onu azad olunmasına qarşı Avropanın, Avropa Şurasının və Avropa təsisatlarının bu dərəcədə yəni qəbul etməməsi özü yəni biz onların ziddiyyət onların mövqeyini belə oxuyuruq da yəni mövqeyini belə oxuyuruq ki əvvəldən də bu belə idi. Ermənistan işğal etdiyi rayonlardan Ermənistan çəkilməlidir. Azərbaycan tam hakimiyyətini orada bərpa etməlidir. Qalan hissələr, yəni o ənənəvi belə deyim SSR vaxtında olan Dağlıq Qarabağ Muxtar Vilayətinin əraziləri isə kağız üzərində Azərbaycanla olsun, de facto isə Azərbaycan ora öz elə bir ki, hakimiyyətini orada qura bilməsin. Yəni, əslində bu xətt ənənəvi xətt istəyir. Ənənəvi. Biz onu 1-ci Qarabağ müharibəsində də görmüşdük. 1-ci Qarabağ müharibəsində də, məsələn, biz Sərsəng yanbarına qədər kifayətə yaxınlaşdığımız zamanlarda da biz yenə Avqərbdən bu cür negativ mesajlar və təzyiqlər görmüşdük. Yəni, separatizmin kökü tam kəsilməməlidir. Yəni, bu dildə də yəni, tərcüməsi... Yəni, mən əslində burada bir sürpriz görmürəm. Demək istədim odur, bilirsiniz mi? Onlar o keçmiş Dağlıq Qarabağ Muxtar Vilayətinin ermənilərin nəzarətində olması kimi adamlarda belə bir yanaşma vardı ki, tamam, onların nəzarətində olmalıdır faktiki olaraq. Bizim də suverenliyimizi bilirsiniz necə? Uti posidetis qaydası vardı. Ona əleyhinə necə çıxa bilər ki? Necə durub deyə bilər ki, ora Azərbaycan torpağı deyil. Yəni, rəsmi oldu, yəni, bəlkə də məcbur qalıb, qeyri-səmmi olaraq bunu deyirlər. Amma faktiki olaraq dediyim ki, Azərbaycanın faktiki nəzarətini ora keçməsini o qədər də yəni, həzm eləmirlər. Əgər yadınızdadırsa, bizim buradakı yəni, verilişlərimizin əvvəlində ermənilər Dağlıq Qarabağı daha doğrusu tərk eləyəndə mən dedim ki, bu bizə problem çıxartacaq. Auditoriyada var idi ki, yox, bizə problem niyə çıxartsın? Mən dedim, başa dedim, doğru çıxartmamalıdır, özləri gedir, amma çıxardacaqlar dedim bunu problemi ki. Və görürsünüz, yəni çıxardırlar bunu. Yəni o vaxtdan bu xətti oxumaq mümkün idi.